Siz nə də? Sizinə plen düşüm. Sizə baxın. Rahat ol, dana, rahat ol. Yaxşı. Yo, bugün əsəbləşməyəcəm, normal. Evdə işləni var, yox. Atancil necədir? Dədəmi deyirsən? Dədəm dana yaxşıdır, tıf kimi. O günləri təpəsinə tüklər əkdirib. O, təzə olanda onun dibi qaşınır axı. Elə o da bütün günü qaşıya-qaşıya gəzir. Yox, qaşınmağı normaldır. Təzə əkdirib də, o zamanla keçər. Sənin dədən nə tərdir? Öz yatıb özdura bilir. Yaxşıdır, canıva dua eləyir, yaxşıdır. Eşdirsən, mən ölüm. Dədiyin nömrəsini verdi anama. Yığım ona izvesini mırtdaşım.